Məlumat verdiyimiz kimi, ötən gün akşam saatlerinde sosial şəbəkə ve saytlarda Xəzər dənizində yangının əks olunduğu videolar yayılıb ve bununla bağlı Fövqəladə Hallar Nazirliyi tərəfindən dərhal müvafiq araşdırma işlərinə başlanılıb. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə ilkin araşdırma zamanı dənizdə neft, qaz hasilatı, digər sənaye ve nəqliyyat infrastrukturlarına aid obyektlərdə hər hansı fövqəladə hadisənin baş vermədiyi müəyyən olub. Bugün səhər erkən saatlarından Nazirliyin aviasiya dəstəsinin helikopteri cəlb olunmaqla Xəzər dənizində kəşfiyyat uçuşlarına başlanılıb. Uçuş zamanı dənizin Salyan rayonu istiqamətində sahildən təqribən 30 kilometr məsafədə Daşlı adasında ilkin müşahidələrə əsasən palçıq vulkanının püskürməsi faktı aşkar olunub. Hazırda vulkanın kraterində nisbətən kiçik alov müşahidə olunur. Vulkanın dənizdəki neft-qaz infrastrukturu və digər obyektlər, habelə insan həyatı üçün təhlükəsi yoxdur.